Azərbaycanın milli qəhrəmanı, Qarabağ müharibəsi şəhidi, Qarabağ klubunun əfsanəvi futbolçusu və keçmiş baş məşqçisi Allahverdi Bağırovun dünyaya gəlməsindən 75 il ötür. Bəs kim idi Allahverdi Bağırov? 1946-cı il aprel ayının 22-sində Ağdamda anadan olan Allahverdi Teymiroğlu Bağırovun 1988-ci ildə Ağdamda ilk müdafiə dəstələrinin formalaşmasında böyük rolu olub. Rayon ərazisində gedən bütün döyüşlərdə mərdliklə vuruşub. Müstəqil Azərbaycanın bayrağını ilk dəfə Ağdama Allahverdi Bağırov sancıb. 1992-ci ilin yanvarında Allahverdi Bağırovun komandirliyi etdiyi tabor tərəfindən Naxçıvanlı kəndində işğalçıların bütün canlı qüvvəsi və texnikası darmadağın edilib. O, 150 döyüşçü ilə Əsgəran qalasına qədər irəliyib, Pircamal kəndindəki bütün yüksəkliklər tutulub, Kətük kəndi ilə üzbəüz mövqələrə qədər gedib çıxıb. Bu əməliyyata görə Allahverdi Bağırov General Məhəmməd Əsədov mükafatına layiq görülüb. Allahverdi Bağırovun ən böyük hərbi uğuru 1992-ci il iyunun 12-sində Aranzəmin döyüşündə olub. Aranzəmin kəndi uğrunda döyüşlərdə onun dəstəsi 100 nəfər erməni əsgərini məhv edib və 10 düşmən əsgərini əsir götürüb. Onun Xocalı soyqırımı zamanı həlak olanların meyitlərinin döyüş meydanından çıxarılmasında və Azərbaycanlı girovların erməni işğalçı əsgərlərin meyitləri və əsirləri ilə dəyişdirilərək azad edilməsində böyük xidməti olub. Həmin əməliyyatlar keçirilən zaman Ağdam rayonu 300 şəhid vermişdi. Bağırov 3 gün ərzində 1003 Xocalı girovunu ermənilərin əlindən xilas edib. 1992-ci il iyunun 12-sində təcili iş üçün Ağdama çağırılan Allahverdi Bağırovun olduğu maşın Naxçıvanlıdan geri qayıdarkən miniyə düşüb və Allahverdi Bağırov həlak olub. O, Ağdamda da torpağa tapşırılıb. Ağdamın Quzanlı qəsəbəsinin girəcəyində adına barelyef qoyulub. 2014-cü ilin fevralın 25-də Binəqədi rayonu Biləcəri qəsəbəsində istifadəyə verilən Milli Qəhrəmanlar Parkında Allahverdi Bağırovun büstü ucaldılıb. Azərbaycan Respublikası Prezidentinin 24 fevral 1993-cü il tarixli 476 saylı fərmanı ilə Bağırov Allahverdi Teymiroğlu ölümündən sonra Azərbaycanın Milli Qəhrəmanı adına layiq görülüb. Sonradan Prezident Heydər Əliyevin fərmanı ilə Allahverdi Bağırov Qızıl Ulduz medalı ilə da təltif olunub. 1993-cü ildə işğal edilmiş Ağdam rayonu 2020-ci ilin noyabrın 20-sində işğaldan azad olunub. Elə həmin ay milli qəhrəmanın övladları 28 ildən sonra ilk dəfə atalarının məzarını ziyarət ediblər.